Gürcüstan müxalifəti seçkilərin nəticələrinə etiraz olaraq mitinglərə çağırış edib. Fələstinli rəsmilər İsrailin zərbələri nəticəsində 22 nəfərin həyatını itirdiyini bildirib. Avropa Parlamenti Azərbaycanda repressiyaları pisləyən qətnamə qəbul edib. İndi isə daha ətraflı Gürcüstan müxalifəti bazar ertəsi böyük miting elan edərək Hakim Gürcü Arzusu partiyasına qələbə qazandıran saxta adlandırdıqları seçki etiraz olaraq tərəfdarlarını küçəyə çıxmağa çağırıb. Prezident sarayında müxalifət liderləri ilə yanaşı çıxış edən Prezident Salome Zurabişvili səs verməni saxtalaşdırılmış adlandırıb. Bu seçkilərin total saxtalaşdırılması idi. Mən bu seçkiləri tanımıram. İnsanları birliyə çağırıram və deyirəm ki, biz bu seçkiləri tanımırıq. Zurabişvili səs vermənin ertəsi günü televiziyaya çıxışında deyib. Seçki məntəqələrinin 99%-nin açıqladığı ilkin nəticələr Hakim Gürcü Arzusunun 53,9%-lə lider olduğunu göstərib. Dəyişikliklər koalisiyası 11,3%, Birlik Milli Hərəkat 9,83%, Güclü Gürcüstan 10,1%, Georgi Qaxaryanın Gürcüstan Naminə Partiyası 7,7% səs toplayıb. Qalan səsləri digər kiçik partiyalar alıb. Gürcü Arzusunun üzvü olan Başnazir İraki Kabakidze bazar günü partiyasının qələbəsini təsiratlı və aşkar adlandırıb və deyib ki, seçki manipulyasiyasından danışmağa cəhd uğursuzluğa məhkumdur. Komissiyan məlumatına görə 4-cü müddətə hakimiyyətdə olan Gürcü Arzusu parlamentdə 89 yer tutacaq. Bu da 2020-ci ildə əldə etdiyindən bir qədər azdır. 4 qərb yönlü müxalifət partiyası isə ümumilikdə 61 yer qazanacaq. Lakin müxalifət seçkinin saxtalaşdırıldığını iddia edib, qərb ölkələrin narahatlığını ifadə edərək nəticələri Gürcüstanın demokratiyası üçün geriləmə və Moskvaya doğru narahat edici keçid kimi qiymətləndirib. Beynəlxalq müşahidəçilər və yerli qəzetlər tərəfindən təqdim edilən bir çox sübut seçkilərin nə azad, nə də ədalətli olduğunu bildirib deyə Dəyişiklik Koalisiyasından Elena Xoştariya Amerikan səsinə bildirib. Fələstinli rəsmilər İsrailin Qəzzanın şimalına endirdiyi zərbələr nəticəsində çoxu uşaq və qadın olmaqla 22 nəfərin həyatını itirdiyini bildirib. İsrail militanlara hədəf aldığını bildirib. İsrailin Magen David Adam Xilas Etmə Xidmətinin məlumatına görə İsrailin Tel-Əviv şəhəri yaxınlığında yük maşını avtobus dayanacağına çırpılıb, 35 nəfər yaralanıb. Hadisə İsrailin Mossad Kəşfiyyat Agentliyinin qərargahı yaxınlığında baş verib. İsrail polisinin sözçüsü Asi Ahorani İctimai Yayım Kana deyib ki, hücum edən şəxs zərərsizləşdirilib və bu polisin hadisəyə hücum kimi baxdığını göstərir. Şübhəlinin saxlandığı və ya öldürüldüyü məlum deyil. Ahorani bir yük maşının avtobusa və dayanacaqda gözləyən şəxslərə dəydiyinin maşının altında qalan yaralıların olduğunu deyib. EMDA direktoru Elibin bildirib ki, yaralılardan 6-sının vəziyyəti ağırdır. Fələstinlilər bu illər ərzində çoxlu bıçaqlanma, atışma və avtomobillərə hücumlar həyata keçirib. İsrailin yüzlərlə insanın ölümünə səbəb olan işğal altındakı Yordan çayının qərb sahilində müntəzəm hərbi reydlər həyata keçirməsi Qəzzada gərginliyi artırıb. Çoxunun İsrail qüvvələri ilə atışma zamanı öldürülən militanlar olduğu görünür. Lakin zorakı etirazlarda iştirak edən fələstinlilər və dinç sakinlər də öldürülüb. Qəzzanın Səhiyyə Nazirliyinin fövqəladə xidməti bildirib ki, şənbə günü axşam saatlarında Qəzzanın şimalındakı Beyd Lahiyyə qəsəbəsində bir neçə ev və binaya endirilən zərbələr nəticəsində ölən 22 nəfər arasında 11 qadın və 2 uşaq var. Daha 15 nəfərin yaralandığı və ölənlərin sayının arta biləcəyi bildirilib. Əsasən 3 ailədən olan həlak olanların adları sadalanıb. İsrail ordusu Beyd Lahiyyədəki bir strukturda militanlara dəqiq zərbə endirdiyini və mülki insanlara zərər verməmək üçün addımlar atdığını iddia edib. Dünyaya baxış proqramını izləyirsiniz. Avropa Parlamenti oktyabrın 24-də qəbul etdiyi qətnaməsində Azərbaycanda keçiriləcək olan COP29 ərəfəsində Azərbaycandakı fəallara, müxalif liderlərə qarşı artan repressiyaları pisləyib. Ətraflı Emil Bağrovun reportajında. Avropa Parlamenti oktyabrın 24-də qəbul etdiyi qətnaməsində Azərbaycanda COP29 ərəfəsində fəallara, jurnalistlərə və müxalifət liderlərinə qarşı nəzərə çarpacaq tərzdə güclənən repressiyaları pisləyib. Parlament Azərbaycan hakimiyyətini siyasi baxışlarına görə həbs edilən şəxsləri azad etməyə, repressiyaları dayandırmağa çağırıb.
davamlı insan hüquqları pozuntularının ölkənin COP29-a ev sahibliyi etməsilə bir araya sığmadığını qeyd edən Avropalı deputatlar, Avropa İttifaqı liderlerini konferansdan istifadə edərək Azərbaycana beynəlxalq öhdəliklərini xatırlatmağa çağırıb. Qətnamə 453 səs lehinə, 31 səs əleyhinə olmaqla qəbul edilib. 89 nəfər bir tərəf qalıb. Bütün Avropa Parlamenti Azərbaycanda böyük təhlükə görür. Azadlıq əsas etibarilə çox azdır və ya yoxdur. Hüquq müdafiəçiləri, ətraf mühitin mühafizəçiləri və azad media boğulur. Bu, fosil avtokratiyasıdır. Onlar qaz və neft satışından əldə edilən gəlirlərdən öz vətəndaşlarını sıxışdırmaq üçün istifadə edirlər. Biz isə Avropa Parlamenti olaraq bu barədə danışmalı və vətəndaşlara azadlıq tələb etməliyik. Çünki biz bunun üçün varıq, vətəndaşlar üçün buradayıq. Qətnamədə Avropa Komissiyası Azərbaycanla enerji sahəsində strateji tərəfdaşlığı dayandırmağa, hər hansı gələcək tərəfdaşlıq sazişinin bütün siyasi məhbusların azad edilməsi və ölkədə insan hüquqlarının ümumi vəziyyətinin yaxşılaşdırılması ilə şərtləndirilməsinə çağırılır. Bu qətnamə Azərbaycan hakimiyyəti üçün bir növ mümkün həyəcan siqnalıdır ki, vəziyyət pisləşir və biz bu vəziyyəti izləyirik. Biz ilk dəfə Azərbaycandan Avropa İttifaqına qaz tədarükü ilə bağlı çox sərt mesaj verdik. Strasburqda oktyabrın 22-sində başlayan müzakirələrdə Avropa İttifaqı komissarı Nicolas Schmidt, COP29-un Azərbaycanın insan hüquqları öhdəliklərinə sadiqliyini nümayiş etdirməsi üçün fürsət olduğunu deyib və həbs olan jurnalistləri, hüquq müdafiəçiləri və siyasi fəalları azad etməyə çağırıb. Rəsmi Bakı isə Nicolas Schmidt'in səsləndirdiyi bəyanatı qəbul edilməz, əsassız və tamamilə qərəzli adlandıraraq rədd etdiyini bildirib, jurnalistlərə və fəallara qarşı cinayət işlərinin siyasi motivli olmasını təkzib edib. Azərbaycan Milli Məclisi də bəyanat yayaraq Avropa Parlamentinin qətnaməsini rədd etdiyini açıqlayıb. Azərbaycanlı rəsmilər Avropa İttifaqını öz insan hüquqları problemləri ilə məşğul olmağa çağırıb. Litvalı deputat Yuknevicene Bakının cavabını avtokratik ölkələrə xas klişə adlandırıb. Bütün avtokratik ölkələrdə eyni sözləri deyirlər. Ona görə də bu yeni bir şey deyil. Yalan və ədalətli olmayan dərk etmə ənənə kimidir. Amma mənim məsləhətim o olardı ki, Avropa Parlamentinin müxtəlif siyasi qruplardan olan üzvlərinin dediklərinə daha ciddi yanaşılsın. Düzgün diaqnozun olması hər kəs üçün çox vacibdir. Əks halda xəstəlik getdikcə daha da dərinləşə bilər ki, bu zaman çox gec olacaq və ya müalicə daha da ağırlı olacaq. Rəsmi Bakı ölkədə bütün hüquq və azadlıqların qorunduğunu bildirsə də, Beynəlxalq İnsan Hüquqları Təşkilatları Azərbaycanın insan hüquqları göstəricilərinin uzun illərdir pis olduğunu, COP29 ərəfəsində repressiyaların indiyədək görünməmiş həddə kəskinləşdiyini qeyd edir. Strasburqdan Emil Bağırov, Amerikanın səsi üçün. Və sonda, Dəqədi kəndinin 72 yaşlı sakini Mahirə Əliyeva hər qış odun doğrayaraq qızınmağa məcbur olur. Kənddə qaz xətti olsa da əhali evlərinə qaz çəkə bilmir. Buna səbəb dövlətin sənəd tələb etməsidir. Qaz yoxdur, hamamım da yoxdur. 72 yaşım var, mənim hamam da yoxdur. Hamam yoxdur da. Gəlirəm qızımın evinə, oğlanın evinə, o gəlir də bir dəfə. 72 yaşlı Mahirə Əliyeva hər qış qızınmaq üçün odun doğramalı olur. Astaranın Dəqədi kəndində qaz xətti olsa da əhali qazsız qalıb. Kənd əhalisi deyir ki, odun almaq xeyli baha başa gəldiyi üçün həyətlərindəki çılı çırpını yığıb qızınmalı olurlar. Onun da istiliyi çox olmur. Qış qurtarmamış, odun da bitir. Qaz haradasa Amerikaya gedib çıxır, ancaq Dəqədi kəndə gəlib çıxmır ki, qazı biz çıxardırıq, nefti biz çıxardırıq, ancaq 1 manata bunun dizelini alırıq, qazı heç əl çatmaz olub. Qalmışıq da, indi təbəkkül Allaha. Dəqədədə qazı olmayan əhali deyir ki, qaz borularından evlərinə qaz çəkilməsi üçün dövlət qurumları evin sənədlərini tələb edir. Onlarda isə sənəd yoxdur. Gözlərini açandan nəsillərdir yaşadıqları evin onlara məxsus olduğunu, dövlətin isə onlara anlayış göstərməsini istəyirlər. 150-200 metr aralıdan
kesib torbamız. Nə arka qoyublar, heç nə elə deyirlər bugün sabahlar. Daha sənət istəyirlər, sənətdəki kopsa haradasa 2000, 3000. Gələk təzədən biz torpaqları alqı-satqı eləyək. Dövlətlə, bələdiyə ilə alqı-satqı eləyək. Alqı-satqıdan sonra çıxarsız çıxardaq, kopsanı çıxardaq. O da haradasa 2000, 3000-ə gəlib çıxır. O da ki, görürsünüz, kənd yerinin şəraitinin hələ ki imkanımız yoxdur. Sənədlər tamamlandıqdan sonra isə sakinlər öz pulları ilə əsas qaz xəttindən evlərinə qaz çəkməlidir. Buna isə maddi imkanlar olmadığını deyirlər. Onun xətti bizdən 50 metrə uzaqdır, bu da 1000 manat xət xər götürür. Bunun köçürməsi uyanı buyanı 3000 pul götürür, 3000-də imkanımız yoxdur. Deqədi sakinləri deyir ki, min bir əziyyətlə böyütdüyü bitkiləri yandırmağa məcbur qalmaqları onlara pis təsir edir. Amma soyuq qış günü qızınmaq üçün başqa əlacları da qalmayıb. Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Proqramlarımızı amerikansasin.org saytımızdan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuata çıxışı məhdud olan auditoriyaya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikan səsi yazıb izləyə bilərsiniz. Bundan əlavə bizi Telegram kanalında da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələrlə yanaşı Telegram kanalında da aktiv şəkildə yayımlanır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikan səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.